Şəhid, ən elvi məhəbbəti vətən məhəbbəti, ən müqəddəs sevgisi torpaq sevgisi, qorxmazlıq, mərdlik, şücayət, igidlik, qəhrəmanlıq mücəssəməsi, şəhid, amalı, məramı, məqsədi, qeyrətlə qisas almaq, düşməni məhv etmək, yaralı torpaqlarımızı öz yaralarının qanı ilə yub düşməndən təmizləyən cəsur ölməzlər, şəhidlər, xeyr, əsla siz ölmədiniz ki, siz hər birimizin qəlbində əbədi yaşar oldunuz. Biz hər zaman sizi sevgi ilə anıb qarşınızda baş əyəcəyik. İndi mən sizə şəhid İlkin Ağa Kişiyev Elxan oğlu haqqında məlumat verəcəm. 17 sentyabr 1995-ci ildə Mingəçevir şəhərində anadan olub. 10 saylı tam orta məktəbi bitirib. Ali təhsilini Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasında alıb. Musiqi təhsilinin isə Üzeyir Hacıbəyli adına 11 illik musiqi məktəbində alıb. Hərbi xidmətdən sonra Azərmətdə iş fəaliyyətinə başlamışdır. Qeyrətli qidimizi, vətən sevgisi döyüşlər başlayan gündən könüllü olaraq döyüş cəbhəsinə atılmağa ruhlandırdı. O Cəbrail Füzuli uğra gedən döyüşlərdə misilsiz qəhrəmanlıq göstərərək düşmənə qan utdurub. Onun şüara çevrilmiş bu sözlər var. Döyüş bölgəsini gedərkən hər bir zabit, hər bir əskər qorxusuz, mərd-mərdanə inamla, ürəklə, qələbə əzmi ilə getməlidir. Cəsur igidimiz su qovuşanda odu sönüb külü qalmış ocaqlarımıza ürəyinin odunu verdi. Qurumuş torpaqlarımızı qanı ilə suvardı. Kəsilən nəfəsi ilə xarı bülbülə nəfəs verdi. 25 yaşlı igid ilkinimiz şəhid oldu, müqəddəsliyə qovuşdu. Ali baş komandanımız ona ölümündən sonra vətən uğrunda medalını vermişdir. Yeri cənnət olan şəhidlərimizin ruhu qarşısında baş əyirik.